Astara ve Lerik dağlarından yığılan bu bal bir çox xəstəliklərin dərmanıdır. Arıçəkbərin zəhmətli yığdığı balı evinizə gətiririk. 3 kiloqram alana 1 kiloqram hədiyyə. Ekrandakı nömrəyə zəng edərək sifariş verin. Çatdırılma pulsuzdur. Daim sərvəti ilə gündəmə gələn sabiq vergilər naziri Fazil Məmmədov mülklərini satışa çıxarıb. Yeni Sabah.az xəbər verir ki, hazırda Şəmkirdəki malikanəsində yaşayan və səhhəti normallaşan Fazil Məmmədov bu rayondakı bütün obyektlərini satır. Artıq sabiq nazirin məşhur Excelsior atel şəbəkəsini satdığı da iddia olunur. Fazil Məmmədovun Şəmkirdəki obyektlərini niyə birdən-birə satışa çıxardığını və hədəfinin nə olduğu haqda məlumat yoxdur. Azərbaycanın Qarabağ bölgəsinə yerləşdirilən Rusiya sülhməramlarının komandanı General-Leytenant Rüstəm Muradov fevralın 10-da Yerevanda Ermənistanın müdafiə naziri Vaqaşak Artunyanla görüşüb. Yeni Sabah.az xəbər verir ki, məlumatı Ermənistanın müdafiə nazirliyi yayıb. Görüşdə Qarabağın sülhməramları nəzarət etdiyi hissəsindəki vəziyyət müzakirə olunub. Azərbaycan ordusunda başlayan yeni tədrisli birlik, birləşmə, hərbi hissə, xüsusi təyinatlı hərbi təhsil müəssisələri və idarəetmə orqanlarında davam edir. Ali Baş Komandanın tələblərinə, Müdafiə Nazirinin əmir və sərəncamlarına uyğun olaraq yeni tədris ilində Azərbaycan ordusu qarşısında qoyulan tapşırıqlar ölkə hüdudları çərçivəsində xüsusilə də azad edilmiş ərazilərdə real təhdid və risklərin qarşısının alınmasının təmin olunmasına yönəldilib. Yeni tədris ilinin başlanması ilə əlaqədar bütün hərbi hissələrdə şəxsi heyətə sıra baxışı keçirilir. Bölmələrin maddi tədris bazası və tam təchizatı yoxlanılır. Müdafiə Nazirinin göstərişi ilə şəxsi heyətlə bölmələrin sərəncamında olan müasir silah, hərbi texnika və digər döyüş vasitələrinin dərindən öyrədilməsi və onların müxtəlif iqlim və çətin relyef şəraitində tətbiqi üzrə nəzəri və praktiki dərslər keçirilir. Hərbi qulluqçuların sağlamlığına xüsusi diqqət yetirilir. Yanvarın 17-sində Rusiya müxalifətinin lideri Aleksey Navalny Almaniyadan qayıdarkən Şeremetyevo hava limanında saxlanılıb. Matroskaya Tişina təcridxanasında saxlanılan müxalifət liderinin azadlığa buraxılması üçün yanvarın 23-də Moskva və Rusiyanın bir sıra böyük şəhərlərində kütləvi etirazlar başlayıb. Bu haqda redaktor.az açıqlama verən Bakı Politologlar Klubunun sədri Zaur Məmmədov bildirib ki, Navalny'nin həbsindən sonra demokratiya tərəfdarlarının küçərə axışması siyasi liderin reytingini daha da artırdı. Kütləvi etirazlar nəticəsində müxalifət liderinin imici daha da möhkəmləndi. Rusiyadakı hakimiyyət dəyişikliyi nə Cənubi Qafqazdakı, nə də daxili siyasi prosesləri həll etməyəcək. Demokratik adı altında hakimiyyətə gələnlərin bir çoxu avtoritar mexanizmlərlə siyasi rejimi və dövləti idarə edirlər. Ukrayna və Ermənistandakı inqilablardan sonra bunun bir daha şahidi olduq. Məsələyə Cənubi Qafqaz perspektivindən baxsaq, hakimiyyətdə liberal yönümlü avropaçılıq siyasəti həyata keçirən lider yox, Avrasiyaçı liderlərin olması daha məqsədə uyğundur. Ermənistan Müdafiə Nazirliyi çağırışçıların Qarabağa xidmətə göndərilməyəcəyi barədə məlumatı şərh etmir. Publika.az Aysor'da istinadən xəbər verir ki, Nazirliyin İnformasiya və İctimai Əlaqələr Şöbəsinin müdürü Gevorg Altunyan bu barədə bildirib. Onun sözlərinə görə silahlı qüvvələrlə əlaqəli yer, miqdar, infrastruktur və s. bütün məlumatlar rəsmi dövlət sirri sayılır. Ermənistanda məcburi hərbi xidmətə çağrılanların artıq Qarabağ ərazisində xidmət etməyəcəyi çağırışındakı ənənəvi püşqatma zamanı bəlli olub. Bildirilib ki, Qarabağdakı hərbi hissələr seçimlər siyasına salınmayıb və Ermənistan vətəndaşları yalnız respublika daxilində yerləşən hərbi hissələrdə xidmət edəcəklər. Qeyd edək ki, daha əvvəl erməni mətbuatında və sosial şəbəkələrdə Dağlı Qarabağ Qondarma Müdafiə Ordusunun ləğvi barədə məlumatlar yayılmışdı. Ermənistanda dəfələrlə əskər və çağırışçıların valideynləri etiraz aksiyası keçirərək övladlarının Qarabağa hərbi xidmətə göndərilməməsini tələb etmişdi. Etibar Pirverdiyevin rəhbərliyi ilə 58 milyon dollar vəsaitlə ölkə üzrə bütün enerji sektorunu avtomatik rejimdə idarə etməyə imkan verən informasiya sistemi qurulmuşdu. 2018-ci ildə baş verən enerji qəzasında məlum oldu ki, belə bir sistem yoxmuş. Hazırda büdcədən Azər Enerjiyə xeyli vəsait ayrılıb və bu sistem yenidən qurulur. Bu baxımdan düşünürəm ki, Etibar Pirverdiyev işğaldan azad olunan ərazilərdə yaşıl zonanın qurulmasına xeyli köməklik göstərə bilərdi.
Ağıllı şəhər və kənd layihələrinin reallaşacağı ərazilər əsasən aqrar regionudur. Bu baxımdan güman edirəm ki, burada əsasən aqrar sahənin kənd təsərrüfatı xidmətlərinin rəqəmsallaşmasına da üstünlük veriləcək. Xatırlayıram ki, keçmiş kənd təsərrüfatı naziri Heydər Əsədovun rəhbərliyi zamanı 2015-2016-cı ildə elektron kənd təsərrüfatı sisteminin qurulması zamanı 4,8 milyon manat vəsait ayrılmışdı. Nazirlik bunu Kaspel şirkətinə həvalə etmişdi. Avropa İttifaqı da dəstək verirdi. İnam Kərimov nazir təyin olunandan sonra məlum oldu ki, əslində belə bir informasiya sistemi faktiki olaraq mövcud deyilmiş. Hazırda büdcədən yenidən vəsait ayrılıb və Asan Elektron Kənd Təsərrüfatı sisteminin yenidən qurulması ilə məşğuldur. Bu baxımdan Heydər Əsədov da işğaldan azad olunan ərazilərdə ağıllı bağların kənd təsərrüfatının intellektual idarə etmə sisteminin qurulmasına xeyli töhfə verə bilər. Azərbaycan İnternet Forumunun prezidenti Osman Gündüz Yaşıl Zona və Ağıllı Şəhər və Kənd layihələrinin icrasını sabit məmurlara həvalə edilməsini təklif edib. Redaktor Nüqtaz xəbər verir ki, ekspertin sözlərinə görə Azərbaycanda son 10-15 ildə elə internet texnologiyaları layihələri olub ki, icrasına başlayanda iflas olub. Ziya Məmmədovla bağlı olan 100 milyon dollar dəyərində iflasa uğramış nəqliyyatın intellektual idarə edilməsi layihəsi ilə əlaqəli bir neçə gün öncə yazmışdım. Fikrimcə Ziya müəllim indi heç olması işğaldan azad olunan ərazilərdə bu cür infrastrukturun qurulmasına dəstək verə bilərdi. Digər bir məsələ isə hazırda bu regionda qurulacaq alternativ, bərpa olunan enerji təminatı ilə bağlı yaşıl zona layihələri və rəqəmsal aqrar sektoru üçün maliyyə mənbələrinin tapılmasıdır. Fikrimcə keçmiş məmurlar Etibar Pirverdiyev və Heydər Əsədov da bu sahədə təcrübəlidir və köməkli göstərə bilərlər. Rusiyanın Xarici İşlər Nazirinin müavini Andrey Rudenko TASA müsahibəsində Qarabağ ətrafında vəziyyəti və bütövlükdə regionda vəziyyətə toxunub. O, ATƏT-in Minsk qrupunun nizamlanmada iştirakı perspektivləri barədə suala cavab verərkən deyib ki, Minsk qrupu həmsədirlərinin fəaliyyəti davam etdirilməlidir. Onlar Dağlıq Qarabağ münaqişəsinin nizamlanmasının baza prinsiplərinin işlənməsinə mühüm töhfə veriblər. Onların bir çoxu 9 noyabr 2020-ci il tarixli bəyanatında öz əksini tapıb. Bu Dağlıq Qarabağ ətrafında yerləşən rayonların Azərbaycana qaytarılmasına, qaçqınların geri qaytarılmasına, Dağlıq Qarabağı Ermənistanla birləşdirən dəhlizin saxlanmasına, təhlükəsizliyin təminatına, sülh yaratma əməliyyatına, regionda bütün iqtisadi və nəqliyyat əlaqələrinin açılmasına aiddir, deyə o qeyd edib. Eyni zamanda hələlik hər tərəfli siyasi nizamlanma əldə edilməyib. Minsk qrupu gələcək addımlara, o cümlədən status məsələsinə qarşılıqlı məqbul yanaşmaların işlənib hazırlanmasında faydalı ola bilər, amma ehtiyatlı tərpənərək tələsmədən vaxtı gələndə. Hazırda ATƏT-in Minsk qrupu ermənilərlə azərbaycanlılar arasında inam tədbirlərinin möhkəmləndirilməsinə və vətəndaş cəmiyyəti çərçivəsində dialoqun inkişafına kömək edə bilər ki, bu da vəziyyətin ümumilikdə sağlamlaşdırılmasına, gələcək addımlar üçün zəmin yaradılmasına xidmət edə bilər, diplomat deyib. Türkiyənin Azərbaycanda aviabaza yaratmaq niyyətinə Moskvanın reaksiyası barədə sualın cavabında Rudenko deyib ki, Moskva və Ankaranın regionda hərbi xətt üzrə qarşılıqlı fəaliyyəti yanvarın 30-undan Ağdam rayonunda işə başlayan Dağlıq Qarabağ münaqişə zonasında atəşkəsə nəzarət üzrə Rusiya-Türkiyə birgə mərkəzi çərçivəsində həyata keçirilir. Belə bir mərkəzin açılışını regionda vəziyyətin normallaşdırılmasına yönələn birgə səylərə yaxşı nümunə hesab edirik, deyə Rudenko deyib. SSR və ABŞ arasında 1957-1975-ci illərdə kosmosun fəthi sahəsində gedən gərgin mübarizə yenidən başlaya bilər. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın Türkiyənin Milli Kosmos Planı çərçivəsində 2023-cü ildə ayın səthinə Türk kosmonavtı göndərəcəyi açıqlaması dünyada kosmos yarışını aktuallaşdıracaq. Bu sözləri Axar Nöqtaza Qlobal və Regional Təhlükəsizlik Problemləri Mərkəzinin rəhbəri politolog Qabil Hüseynli Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın elan etdiyi Milli Kosmos Planını şərh edərkən deyib. Politolog qeyd edib ki, bir müddətdir Birləşmiş Ərəb Əmirlikləri, Səudiyyə Ərəbistanı, Çin, Yaponiya, Rusiya, Amerika Birləşmiş Ştatları, hətta Hindistan belə kosmik fəaliyyətləri genişləndirib. Türkiyənin bu sahədə addımları dünyada ciddi rezonans doğurub. Tarix boyu türklər imkansız adlanan çox şey bacarıb. Bu mənada türklərin ayın səthinə kosmonavt göndərəcəyi xəbəri digər ölkələrdə hərəkətə keçirəcək. Beləcə dünya yarım əsrdən sonra yenidən kosmos yarışına şahid olacaq. Politologun sözlərinə görə Erdoğanın birdən-birə kosmos sahəsi ilə bağlı qərar verməsinin siyasi səbəbləri də var. Birincisi, türklərin kosmos sahəsinə maraq göstərməsi
istənilən halda bir çox dövləti narahat edəcək. Çünki bu, həm də rəsmi Ankaranın mövcud texnoloji və elmi inkişaf səviyyəsindən xəbər verir. Onsuz da son illərdə hərbi sahədə əldə edilən yeni nəsil silahlar, eyni zamanda PUA texnologiyalarındakı innovativ nailiyyətlər bir çox dövlətin təşvişə düşməsinə səbəb olub. İndi türklərin kosmosa meyil etməsi əslində rəsmi Ankaranın görünənin əksinə daha güclü olduğu təəssüratı yaradacaq. İkincisi, türklərin aya kosmonavt göndərməsi digər bu sahədə maraqlı olan ölkələri də hərəkətə gətirəcək. Əgər türklər həqiqətən də kosmosa kosmonavt göndərə bilsə, bu dünya tarixində yeni bir era, kosmik eranın başlanacağı olacaq.